بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد اللهم لا علم لي إلا ما علمتني وعلمني بما ينفعني وزدني علما رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي Aziz kardeşlerim ve mühterem bacılarım, hamınızı Allah-u Teala'nın salamıyla salamlayarak Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu diyelim. Mühterem kardeşler, derslerimiz İslam'da aile saadetinin dayakları Allah-u Teala'nın izniyle devam etmektedir. Mühterem kardeşler, geçen derste tokunduk ki, İslam dininde İslam dini evlenmeye büyük ehemmiyet verir. Ve İslam dininde evlenmeyin ehemmiyeti hakkında olan bazı menfaatleri, üstünlükleri ve önemli olan dayakları sizlere hatırlattık. Bu onu gösterir ki, mühterem kardeşler, İslam dini beşeriyetin xeyrine olan hiçbir şeyden üz çevirmir. İslam dininde beşeriyetin xeyrine olan hiçbir şeyden üz çevrilmir ve hiçbir şey unutulmur. Beşeriyetin bu dünyada ve ahirette her hansı bir şey faydasına, meslehetine ve menfaatine varsa, İslam dini ona herisdir ki, bu şeyi insanlara göstersin ve insanlara tövsiye etsin ki, onu elde etmek için sayı etsinler. Mühterem kardeşler, Allah-u Teala'dır insanları yaratan, insanların Rabbi Allah-u Teala'dır. Onları idare eden, onların xeyrini de şerrini de bilen Allah-u Teala'dır. Ona göre Allah-u Teala Kur'an-ı Kerim'de bir neçe ayette beyan edilir ki, Allah-u Teala kullarının zerre kadar zarar çekmesini istemir. Allah-u Teala bazı ayetlerde buyurur ki, Allah-u Teala leysa bi zallamin lil abid. Allah-u Teala qəti şəkildə qullarına zülm etməz. Qəti şəkildə. Ona görə əziz qardaşlarım, şəriətdəki hökmlərə baxsaq, istərsən əmrlər olsun, vaciblər olsun, istərsən qadağanlar, haramlar olsun, baxarıq ki, həqiqətən onların hamısında əsas məqsəd, onların hamısında əsas hədəf bəşəriyyətin mənfəəti üçündür. Ve beşeriyetin xeyri ve faydası için. Esas məqsəd buna göre. Ona göre İslam dini eğer insanları evliliğe davet edirse, evliliği için tələsmelerini tövsiyə edirse ve onlara deyirse ki, evlilikten üz çevirmeyin, bunun arkasında da eyni zamanda büyük menfaatleri olduğunu bildirir. Ve bu menfaatlerin ve ehemmiyetlerin en önemli olan nöqtelerini dayaqlarını keçən dərsdə biz bərabər şəkildə xatırladıq. Ona görə möhtərəm qardaşlar, bizim üzərimizə düşən şey, bizdən tələb olunan şey, daima şəriətdə olan məşru əməlləri, o məşru hökmləri və bəzi dayaqları tezliklə xatırlamamızdır. Çünki insanın yaradılışında zəiflik var. İnsan unudur. İnsan qəflətə düşür. Və insan qatışdırır. Və insan cahillik eləyir. Və s. kimi insanda olan xəlal sifətlər. Ona görə möhtərəm qardaşlar, bizim hamımız tez-tez ilahi hikmətləri, Allahın əmrlərini və qadağanlarını tez-tez xatırlamağa çalışmalıyıq ki, hətta özümüzü, ailəmizi və ətrafımızdakıları islah edə bilək. Möhtərəm qardaşlar, İslam dini necə ki cəmiyyətlərin məsləhətini istəyir, eyni zamanda fərdlərin məsləhətini də istəyir. Biz buna baxsaq görərik ki, İslam dinində bütün məsələlərdə və bütün qayda qanunlarda əhkamlar və şərtlər var. Əhkamlar, şərtlər, rukunlar, qayda qanunlar var, dayaqlar var. Bunlar ona görə qoyulub ki, möhtərəm qardaşlar, hətta işlər alt-üst olmasın deyə, hətta xeyirlə şər ayrı dolunsun deyə, hətta zərər verən şeylə fayda verən şeylər seçilsin deyə və hətta o qoyulan qaydaları etibarı ilə, o qoyulan qaydalar səbəbi ilə, hətta o əməllər insanlara rahat olsun deyə. İstərsən etməkdə, istərsən tərk etməkdə. Ona görə, möhtərəm qardaşlar, şəriətdə heç bir şey alt-üst deyil, qarışıq şəkildə deyil.
Her şey nizam intizamladı, her şey qaydalar, her şey dayaqların üstünde qurulmuşdur. Ona göre mühterem kardeşler, bizler de İslam din öğrenende o dayaqlardan haberimiz olması gerekir. Çünkü eğer o dayaqlar her hansı bir meselede olursa olsun, istersen kelime tövhid olsun, tövhid kelimesi olsun, tövhid kelimesinin mənası, tövhid kelimesinin kabul olunması için şartları bilmelisin. Ve insanı İslam dininden çıxardan tehlikeli emelleri bilmelisin. İstersen namaz meselesi olsun, namazın kabul olunması için olan şartlar var, olan qaydalar var, rukunlar var, vacibler var vs. kimi emeller var, onları bilmelisin. Ve eyni zamanda zekat meseleleri, zekat ne zaman vacibdir, hansı zaman vacib değil, ve malın hansı miqdara çatdıqda verirsen ve hansı maldan ne dərəcədə, ne miqdarda verirsen ve zekat verilen malların növləri ve elbette de mühterem kardeşler, həcc ve onun erkanları ve oruc meselesi, hansı ayda tutmalısan oruc, orucu pozan şeyler, insanın özünü ne tər qorumalıdır vs. kim. İslam dinində olan bütün əhkam, bütün məsələlərə, bütün hökmlərə baxsaq, möhtərəm qardaşlar, görərik ki, hamısı Allah tərəfindən, onun Peyğəmbəri tərəfindən nizamlandırılıb və intizamlandırılıb. Və Allah təala yaratdığı hər şeyi nizam intizam üzrə və gözəl şəkildə yaradıb, möhtərəm qardaşlar. Allah təala Quran-ı Kerimdə buyurur, وَلَقَدْ خَلَقْنَا الْاِنْسَانَ فِي اَحْسَنِ تَقْوِيمِ Biz insanı gözəl şəkildə yaratdıq. Hətta baxın, möhtərəm qardaşlar, insanın yaradılışının özü, bədəndə qanın dövranı, ve bütün beden üzvlerinin birbiriyle alakası ve aynı zamanda her hareketin her manaya delaleti. Hatta insanın yaratılışında böyle mühterem kardeşler, büyük hikmetler var, büyük kayda kanun var. Mesela adice bakın, insan 5 barbağını açsa görür ki her barmağı başkasından farklıdır. Ama halbuki heresinin de öz vazifesi var. Mesela şehadet barmağından görürsün işleri sen baş barmağından görebilmezsen veyahut orta barmağından görebilmezsen veyahut ondan sonraki barmağından görebilmezsen bakırsan ki hamısı bunların müəyyən vəzifə üçün yaradılıb ve eyni zamanda hərəsinin de müxtəlif vəzifeleri var. Bakırsan subhanallah, eğer barmağların mesela insan təəccüblənə bilər ki, ne hikmət var ki barmağların kimisi hündürdür, kimisi böyükdür, yani uzundur, kimisi qısadır. Xeyr möhtərəm qardaşlar, bunların hamısında hikmət var. Ama bak, el çox zaman iş edilir nədə? Hacətlərdə. Ağır şey götürəndə, müəyyən yük qaldıranda, nəsə götürəndə. Siz baxın, möhtərəm qardaşlar, bir qab götürdüyün zaman əlinə, o fərqli olan barmaqların hamısı eyni istiqamətə gəlir. Hamısı bir boyda olur. Əlinə bir balon götürdükdə, bir bedrə götürdükdə, baxırsan, barmaqların başları hamısı eyni səviyyəyə gəlir. Və hətta güc səviyyəsi hamısına bərabər şəkildə düşür. Hansınasa güc çox, hansınasa güc az düşür. Adicə, möhtərəm qardaşlar, insanın yaradılmış sisteminə baxsaq, görərik ki, Allah Teala insanın belə çox hikmət üzrə yaradı. İnsanın bədən üzvlərində olan üzvlərinin hərəkətlərini çox qayda qanun şəkildə yaradı. Yəni qayda qanun. Heç vaxt görürsən ki, o qayda qanun itmir. Məsələn, insanın yatanda gözü görməməsi, oyananda avtomatik gözünü görməsi, beynin dincəlməsi və qəlbin yatanda qəlbdən, yəni insanın qəlbinin rahatlanması, insan yorulduqda hiss eləməsi ki, dincəlməyə ehtiyac var. Acanda hiss eləməsi ki, həyatını qorumaq üçün yeməyə ehtiyacı var. Ve oddan çekilmesi ki, od onu yandırır. Kesen şeylerden uzak durması ki, kesmeyi onun qanını tökə bilər. Soyuqdan uzaqlaşır ki, o xəstələnə bilər. Bu hissiyyətin hamısı, möhtərəm qardaşlar, ilahi bir hikmətdir, bir sistemdir. Ona görə Allah Teala yaratdığı və əhkamların hamısını qayda qanun üzrə qoyubdur. Və bunların hamısı ədalət üzrədir, möhtərəm qardaşlar. Bunların hamısı hikmət və ədalət üzrədir. İndi gəlin biz, möhtərəm qardaşlar, baxaq. Evlənmək məsələlərində olan qayda qanunlara baxaq. Və bunda Allah-u Teala'nın ədalətini görək. Və görək ki, Rabbimiz bizlərə qarşı, bəs bəşəriyyətə qarşı necə də hikmətlidir. Necə də bəşəriyyətin məsləhətini və mənfəətini istəyir Allah-u Teala. İstəmir ki, kimsə ayağından bassın. Kimsə haqqına girsin. Kimsə kiməsə zülm eləsin, hətta ən xırda şeylərdə belə. Gəlin, möhtərəm qardaşlar, ikinci məsələyə toxunaq. O da keçən dərsdə bildik ki, evlənmək İslam dinində çox əhəmiyyətli və önəmli məsələlərdən biridir. Və orada çoxlu ona yaxın sizlərə mən dayaqlar söylədim ki, İslam dinində evlənmək əhəmiyyətli şeydir. Gəlin bugün, möhtərəm qardaşlar, tanış olaq. Gəlin bugün bərabər şəkildə öyrənək ki, görəsən bir insan evlənməyə qədəm qoyduqda, evlənmək istədiyi qadında hansı sifətlər olması lazımdır? Bu da Allah tərəfindən qoyulan qanunlardır, möhtərəm qardaşlar. Allah tərəfindən qoyulan nizam,
intizam, sistem deməkdir, əm qardaşlar. Gəlin görək ki, dinimiz bizə nəyi tələb eləyir ki, evlənmək istədikdə, evlənməzdən qabaq axtardığımız qadında hansı sifətlər olmalıdır? Ki, hətta evləndikdən sonra bədbəxtçilik baş verməsin. Evləndikdən sonra səadət itirilməsin. Buna görə möhtərəm qardaşlar, evliliyin dayaq üzərinə qurulması üçün, evdə, ailədə səadətin, saadətin, xoşbəxtliyin çoxalması üçün gəlin görək Allah-u Teala bizə hansı qaydaları, hansı qanunları qoyubdur. Birincisi möhtərəm qardaşlar, evlənən kəs istərsən ilk evliliyi olsun, istərsən ikinci evliliyi olsun, istərsən gənc yaşında olsun bu evlilik, istərsən yaş ötdükdən sonra. Yəni adətən normal zamanı, yəni ki evlilik yaşından ötdükdən sonra olsun. Bunların hamısında bu şərtlərə, bu qaydalara, bu qanunlara riayət etmək insanı xoşbəxtliyə gətirib çıxardır. Deməli möhtərəm qardaşlar, adətən insanlar yəni evlilik yaş məsələsinə gəldikdə ölkədən ölkəyə, qəbilədən qəbiləyə, rəngdən rəngə, dildən dilə, millətdən millətə, tayfadan tayfaya fərqlər var. Hər yerə baxsaq, bunu adətən belə başa düşürük ki, möhtərəm qardaşlar, yəni 20 yaşı ilə 30 yaşı bütün dünya səviyyəsində baxsaq, evlənməyin ilk dərəcəsi, ilk mərhələsi kimi qəbul olunur. Çox zaman 30 yaşından sonra bir insan evliliyə qədəm qoyarsa, çox zaman bu belə qəbul olunur ki, yəni bu insan evlilik mərhələsində gecikibdir. Mən ona görə deyirəm ki, ümumiyyətlə, evlənməyə qədəm qoyan kim olursa olsun, hətta 60 yaşını keçmiş olsa belə, yaxşı olar ki, sizə bir az sonra deyəcəyim bu qayda qanunlara baxsın ki, hətta xoşbəxtlik, saadət neymətindən məhrum olmasın. Deməli, möhtərəm qardaşlar, birinci tələb olunan odur ki, kişi evləndiyi zaman əsas hədəfi qızın dininə baxmalıdır. Əsas hədəfi, əsas məqsədi dindar bir qadınla evlilik qurmağa çalışmalıdır. Bu əsas şərtdir, möhtərəm qardaşlar. Və bu şərtə göz yummaq qəti şəkildə olmaz. Və kim bu şərtə göz yumarsa, o insan əmin olmalıdır ki, həyatı boyu həsrət içində olacaq. Həyatı boyu qəlbində sıxıntı hiss edəcək. Və necə ki, bir az sonra onu necə sıxıntı hiss edəcək, onu sizlərə Allah-u Teala'nın izni ilə anlatacaq. Deməli, ilk öncə insan qadında axtardığı şey zövcəsi nətər olsun deyə onun dini olmalıdır. Maraqlanmalıdır, möhtərəm qardaşlar, onun dini ilə. Qadın namuslu olmalıdır, iffətli olmalıdır, dindar olmalıdır. Yəni, din dedikdə nəzərdə tutulan Allah-u Teala'nın vacib etdiyi məsələləri tətbiq edən birisi olmalıdır. İslam dininə daxil olan birisi olmalıdır. Və eyni zamanda zahiri İslam əlamətlərini yerinə yetirməkdə qədəmi olan birisi olmalıdır. O da, möhtərəm qardaşlar, çox mühim məsələlərdən biridir. Peyğəmbər s.ə.v. buyurur ki, Buxarədə və Müslimdə gələn hədisdə Tunkahul mar'atu li arba. Qadınlar 4 şeyə görə evlənilir. Bu 4 şeyə görə insanlar evliliyə qədəm qoyurlar. Bu, onu göstərir ki, möhtərəm qardaşlar, baxın, Allah-u Teala hikmətinə baxın. Allah-u Teala bunu Peyğəmbər s.ə.v. dili ilə bizlərə çatdırır. Baxın, bu 4 şeydən hamısı ərəblərdə yoxdur. Aslar ki, bugünkü gündə bəzən deyirlər ki, bu qayda qanunlar ərəblərə aiddir. Elə deyil. Bu qayda qanunlar, möhtərəm qardaşlar, yer üzündə yaşayan millətinə, tayfasına, dilinə, rənginə baxmayaraq, bütün insanların evliliyi bu 4 şeydən qırağa çıxmır. Bu onu göstərir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem tək ərəblərə yox, yer üzündə olan bütün insanlara nazil olur. Bütün insanlar üçün göndərilir. Baxın, ona görə ki, möhtərəm qardaşlar, bu hədisdə gələn şey bütün insanların adətini şamil eləyir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, qadın malına görə evlənilə bilər. Malına görə bu mal söhbəti, möhtərəm qardaşlar, xaçpərəstlərdə məşhur olur. Və bugünkü gündə də xaçpərəstlərdə bu şey məşhurdur ki, onlar evliliyə qədəm qoymaq istədikdə ilk öncə axtardıqları şey qadının mal-mülk sahibi olmasıdır. Onlar üçün önəmli olan bu şeydir. Evləndikləri qadının malı pulu olsun. Ən azından özünün malı pulu olmasa da atası, anası, əmsi, dayısı, qohum əqrabası, silsiləsi onun varlı olsun. Hətta
lazım olduqda onların bu malından mülkündən istifadə etsinlər deyə. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, ikinci qadınlarla evlənirlər nəsəbinə görə, nəsillə kökünə görə, qəbiləsinə görə. Bu da möhtərəm qardaşlar, yahudilərdə məşhur olan bir şeydir. Yahudilər adətən evləndikdə evləndikləri qadının nəslinə baxırlar. Onun kökünə baxırlar. Onun şanlı şöhrətinə, vəzifəsinə baxırlar. Bununla addım atırlar evliliyə. Və bunu keçmiş dövrdə belə olduğuna baxmayaraq, bugünkü dövrdə də yenə bu üzə çıxmaqdadır ki, bu onların arasında bu şeyə daha çox fikir verilir. Və üçüncü növbədə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, həmçinin qadının evlənmə səbəblərindən onun gözəlliyi, gözəlliyinə fikir verirlər. Yəni, bu da möhtərəm qardaşlar, atəşpərəslərdə, məcusilərdə məşhur olan bir şeydir. Hansı ölkələrdə ki, vaxtı ilə məcusilik baş verib və sonra orada İslam dini yayılıb, əvəz olunub, siz fikir versəniz diqqətlə o hökumətlərə, görərsiniz ki, dinləri dəyişsə belə bu adət onlarda qalıbdır. Hansı hökumətlərin ki, əvvəlləri məcusi olublar, atəşpərəs olublar, sonra onlara İslam gəlib, din dəyişib, amma bu adət onlarda görürsən çoxlarında qalıb. Və orada evlilik məsələsində əsas nəzərdə tutulan gözəllik olur. Ona görə görürsən ki, əvvəlkilərdə çox zaman evlənənin vəlilərinin rolu oynayır. Elə bil ki, əgər məqsəd mal və nəsil olarsa, onda o zaman evlənənin, yəni ki, rolu çox az olur. Onun dövrü evlənmə məsələsində az olur. Elə bil ki, onun valideynləri axtarırlar ki, görəsən kimin hansı varlığının qızı, hansı kök sahibinin qızına evlənmək lazım. Onlar axtarırlar bunu. Amma məsələ gözəlliyə gəldikdə, möhtərəm qardaşlar, baxarsınız ki, evlənən insanın rolu bu məsələdə daha çox olur. Yəni, hansı ölkələrdə ki, evlənmək məsələsində əsas nəzərdə tutulan şey qadının gözəlliyidir, onda o zaman görərsiniz ki, evlənmək istəyən oğlanın valideynləri və yaxud vəliləri çox zaman evlənmək məsələsində qatışmırlar. Və yaxud da bu məsələni öhdəsində tək oğlan alır. Bunlar da belə yayılmış olur bu adət. Görürsən ki, oğlan yəni həddi buluğa çatdığı zaman onun gözünə gözəllikdən başqa heç nə görünmür. Deməli, möhtərəm qardaşlar, bu çox zaman ya məcusilərdə, yəni ki, məcusilərdə baş verir bu, ya da elə bil ki, bayaq dediyim kimi, əvvəli məcusi olub, sonradan İslam'a dönən millətlərdə bu daha çox baş verir. Amma heç indiyə qədər dönməyən hökumətlərə baxsaq, hansı ki oda ibadət edirlər, ateşə ibadət edirlər, onlarda bu adət yenə davam etməkdədir. Hansı ki əsas nəzərdə tuturlar ki, evləndikləri qızlar nə olsun, əsas gözəl olsun. Pulu olmasa da, nəsli, kökü, adlı sanlı olmasa da, olar, önəmli olan onlar üçün gözəllikdir. Dördüncüsünü deyəndə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, dördüncü qadının evlənmə səbəblərindən biri də onun dinidir. Təbii ki, möhtərəm qardaşlar, bunu tətbiq edənlər də müsəlmanlardır. Tarix boyu Peyğəmbər sallallahu əleyhi və səlləmdən qiyamət gününə kimi bunu ən çox tətbiq edənlər, möhtərəm qardaşlar, müsəlmanlardır. Müsəlmanları ən çox maraqlandıran şey evləndikləri qadının din üzrə olmasıdır. Allahın əmrlərindən yapışan qadınların olmasıdır. Şəriət əhkamlarına uyan qadınların olmasıdır. Müsəlmanları əsas maraqlandıran tarix boyu bu olubdur. Nəyə görə olubdur, möhtərəm qardaşlar? İndi sizə o məsələyə toxunacağım inşallah. Deməli, hədisin axırında gəlir ki, Peyğəmbər s.ə.v bu dörd səbəbi dedikdən sonra Peyğəmbər s.ə.v ümmətinə öz tövsiyəsini eləyir. Bizlərə bəyan etdikdən sonra ki, insanların evlilik səbəbi bunlardır. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem öz tövsiyəsini bildirir. Deyir ki, Hazfar bidəti din təribət yedək. Sən din sahibini seç, rahatda yine. Sən din sahibini seç, xoşbəxt ol yine. Deməli, mühtərəm qardaşlar, Peyğəmbər sallallahu aleyhi ve sellem öz ümmətinə əsas məqsədin din olmasını tövsiyə etməsidir. Nəyə görə mühtərəm qardaşlar? Çünki şəriətdə, İslam dinində belə bir qayda var ki, hər hansı bir toplum, hər hansı bir yığma, hər hansı bir şərtlər və qaydalar və əhkamlar Allah-u Teala rızası üçün olmazsa, o üzərinə qoyulduğu elə bir toplanmağın səbəbi olmasa, onda zaman o topluluq dağılar. Bunu sizə mən elementar bir misalla çəkim. Şəriətdə belə bir qayda var, möhtərəm qardaşlar. Allah rızası üçün olmayan hər hansı bir toplanan şey
o toplanma səbəbi olmadığı zaman o şey də aradan qalxar. Bunu başa düşmək üçün mən sizlərə elementar bir misal çəkim. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kişi dostunun dinində olar. Sizdən biriniz baxsın ki, kiminlə dostluq eləyir? Dostu kimdir? Bu onu göstərir ki, əgər sən bir insanı özünə dost tutsan onun malına görə, bir insanı özünə dost tutsan onun vəzifəsinə görə, bir insanı özünə dost tutsan onun gücünə görə və müəyyən-müəyyən səbəblərə görə, onda onu bilginən ki, sən onu tərk eləyəcəksən, səni onunla bağlayan dostluq aradan qalxandan sonra. Əgər gücdürsə, o insan bugün gücü olmayanda sən onu tərk eləyəcəksən. Əgər maldırsa, o insanın bugün malı olmadı, kasıbladı, sən onu tərk eləyəcəksən. Və eyni zamanda da sənlə dostluq eləyən insanlara da buna baxmalısın. Sən bax ginən ki, sənlə dostluq edən insanlar sənlə nəyə görə dostluq eləyirlər? Əgər sənin malına görə dostluq eləyirlərsə, bunu hiss elədinsə, bilginlə ki, sabahsan kasıbladığı zaman ilk öncə səni tərk eləyənlər onlar olacaq. Əgər vəzifəni görədirsə, sabah vəzifəni itirəndən sonra səni ilk tərk edən insanlar onlar olacaq. Bu onu göstərir ki, möhtərəm qardaşlar, Allah rızası üçün olmayan nə varsa, o səbəb qalxandan sonra o da qalxır. Sadəcə Allah üçün olan şeydən başqa. Çünki Allah üçün olarsa, onu heç nə ortadan əziz qardaşların qaldıra bilməz. Deməli, möhtərəm qardaşlar, nəzərə almamız lazım olan məsələlərdən biri də din məsələsidir. Din məsələsidir, əziz qardaşlarım. Bu məsələdə qəti şəkildə nə yaxından, nə uzaqdan səhlənkarlıq etmək olmaz. Ona görə ki, mənim qardaşlarım, eyni zamanda bu evlənmək məsələsi də. Əgər evlənmək qadının malına görə olarsa, əsas məqsəd və əsas hədəf evlənməkdə qadının malı olarsa, onda o zaman əmin ola bilərsiniz ki, qadın kasıbladığı zaman, malını itirdiyi zaman, malı olmadığı zaman onu hər şeydən ilk öncə onu zövcəsi tərk eləyəcək. Bu da heç bir qadının arzulamadığı bir şeydir. Heç bir qadının təmənni etmədiyi bir şeydir. Çünki bununla ailə dağılır, bununla bədbəxtçilik baş verir və bununla möhtərəm qardaşlar qəlbin həsrəti, qəmi, qüssəsi çoxalır. Əgər qadının nəsli kökü olarsa, bu da Allahın əlindədir möhtərəm qardaşlar. Bu da Allahın əlindədir. Ola bilər ki, bugün insanın nəsli kökü adlı sanlı olsun, şanlı şöhrətli olsun. Ola bilsin ki, o kökə, o nəsilə sabah birisi gün ləkə gəlir. Ola bilsin ki, onlar şanlı şöhrətini itirirlər. Ola bilsin ki, yəni vəzifədirsə, vəzifədən qovulur və s. kimi. Onda o zaman kişi əsas məqsədi qadının nəsli kökünü qoyarsa, onda o zaman o nəsil kök öz şərəfini, namusunu itirərsə bir gün, onda o zaman ilk öncə də o kişi o qadını itirər. Ona görə möhtərəm qardaşlar, bu cür evlilik də dəlillərdəndir ki, insanın saadətə nail olmamasının səbəblərindəndir. Və həmçinin gözəllik də möhtərəm qardaşlar, Allah bilir, bəlkə də insan evlənib gözəl bir qadınla və bir gün xəstəlik baş verir. Deməli, onda əgər sən qadın bir xəstəliyə düşər olduğu zaman və yaxud bir şikəstlik qadında baş verdiyi zaman, ya üzündə şikəstlik baş verir, ya gözü çıxır, Allah eləməsin, ya əli kəsidir, ya ayağına nəsə olur. Deməli, belə olduğu zaman bu ağınla qəbul olunan şeydir ki, sən zövcəni tərk edəsən. Hansı ki, məsələ, sən onu zövcə gözündə görürdün və sən ona deyirdin ki, siz ayrılmayacaqsınız və s. kimi romantik sözlər. Deməli, möhtərəm qardaşlar, əgər gözəllik əsas hədəf olarsa, o gözəlliyə nəsə xələl gəlsə günlərin bir günü, onda o zaman o kişi ilk tərk eləyəcəyi şey onun qadını olacaq. Bu, daima olmasa da, möhtərəm qardaşlar, bu şey çox zaman bu məsələ belə nəticələnir. O deməkdir ki, bunların hamısı, yəni 100% belədir, xeyr. Əksəriyyəti evliliklər bu səbəb üzrə qurularsa, əksər zaman bu nəticələr gəlir. Və eyni zamanda gözəllik məsələsinə gəldikdə, əziz qardaşlarım, biz bilirik ki, insan daima ömrünün axırına kimi gözəl olmur. Və bu, ilahi bir hikmətdir ki, hətta insan bəzən qəbirə daha yaxın olduğunu hiss eləsin deyə. Sələf-ü Salih güzgüyə baxanda saçlarının birinin ağardığını görsəydi, qorxarlardı ki, bu qəbir əlamətidir. Buna ölümü bildirən bir xəbərdir ki, mənə bildirir ki, sən qəbirə yaxınlaşmışsan, sən yenə qəflətdəsən. Və ibadətə daha çox qapanırlardı, möhtərəm qardaşlar. Bu qocalma əlamətləri də budur ki, insan hiss eləsin ki, hər keçən gün Allah-u Teala daha da yaxınlaşır. Hər keçən gün insan qəbirə daha da yaxınlaşır. Hər keçən gün insan məhşər meydanına daha da yaxınlaşır. Hər keçən gün insan əməlləri ilə baş-başa qalacağı gün daha da yaxınlaşır. Qocalmağın
hikmətlərindən, əsas səbəblərindən biri də möhtərəm qardaşlar, bunu xatırlamaqdır. Deməli, insan yaşlandıqca, yaşı dolduqca insanda gözəllik möhtərəm qardaşlar azalır. Ola bilər ki, insan cavanlığında dünya gözəl olsun, amma 40 yaşını, 50 yaşını keçdikdən sonra tədricən nisbətən bu gözəllik insanda azalır. Əgər səbəb, hədəf budursa onda, onda belə çıxır ki, bu insan 40 yaşından, 50 yaşından sonra zövcəsini tərk eləməlidir, boşamalıdır, daha başqa bir gözəliklə evlənməlidir. Və həmçinin bunun fəsadlarından biri, əgər evlənməkdə əsas məqsəd gözəllik olarsa, onda görürsən ki, o kişi sabah güzü gün öz zövcəsindən başqa gözəl birini gördükdə, görürsən ona qapanmağa başlayır, ona asılmağa başlayır, onun arxasından düşməyə başlayır. Ucu artıq evdəki gözəl olmuş olsaydı vaxtı ilə artıq onun gözündən düşmüş olur. Deməli, möhtərəm qardaşlar, bu hər kəsə bəlli olan şeydir. Sadəcə mən bunu sizə xatırladıram ki, hətta bu məsələləri biz unutmamış olaq. Hətta bu məsələləri təkrar xatırlamış olaq ki, hətta bunların içinə düşüb sonra da peşman olanlardan olmayaq. Deməli, möhtərəm qardaşlar, ailəyə xoşbəxtliyi gətirən, səadəti gətirən amil, əsas amil nədir? İnsanın axtarması ki, onun zövcəsi din sahibi olsun. Çünki madəm ki, qadın dində olur, zərəli yoxdur. Kasıb da olsa, nəsili kökü adlı sanlı olmasa da, özündə gözəllik nisbətən az olsa da, inşallah bu kişiyə çox təsir edən şey deyil. Çünki onda əsas şey qadının imanıdır, qadında olan Allah qorxusudur. Və o kişi də iman sahibidirsə, onda o zaman onun zövcəsi nə qədər Allahdan çox qorxan olarsa, nə qədər Allah-u Teala'nın əmirlərinə çox uyan insan olarsa, onda o zaman zövcəsinə daha sevimli olar. Hətta malı pulu olmasa belə, hətta çirkin olsa belə, hətta müəyyən səbəblər olsa belə. Çünki əsas onları ortada cəm edən şey, əziz qardaşlarım və möhtərəm bacılarım, Allahın dinidir. Və Allahın dini üzrə olan heç bir şey axırda pis nəticə ilə nəticələnməz. Növbəti məsələ, əziz qardaşlarım, və həmçinin bu məsələ ilə onu xatırladıram ki, sizlərə, bu deyən şeylər, möhtərəm qardaşlar, çox mühim məsələdir. Yəni, hətta insan evli olsa belə bunları xatırlamalıdır ki, yəni həyatı təzdən başlasın, hətta evləndiyi qadın olsa belə. Əsas hədəfini din eləsin, əsas buna bağlasın ki, hətta evdə saadətlik və evdə xoşbəxtlik çoxalsın. Həmçinin, möhtərəm qardaşlarım, ailədə saadəti gətirən səbəblərdən biri də, hansı ki, lazımdır ki, evlənməzdən qabaq diqqət yetirək, qadın bu sifətlə sifətlənsin deyə, qadının sonsuz olmaması. Müsəlman həris olmalıdır ki, sonsuz olmayan qadınla evlənsin. Biz bugün təəssüflər olsun ki, yaşadığımız bu çevrədə, bu yer kürəsində belə şeylərlə qarşılaşırıq. Bəzən eşidirik, bəzən görürük, bəzən bunu oxuyuruq. Və bu bəlli məsələ, açıq aydın məsələlərdəndir ki, görürsən ki, evlilik gözəl məhəbbətlə, gözəl sevgi ilə başa çatır və ailədə xoşbəxtlik əmələ gəlir və ailədə irtibat genişlənir və məhəbbət çoxalır və zaman-zaman içində elə bil ki, evlənmək müddəti üçün bizdə adətən 1 il, 2 il gözləyirlər, 2 il, 3 il, 4 il gözləyirlər. Ortada möhtərəm qardaşlar, hiss olunanda ki, sonsuzluq var, hiss olunanda ki, övladın olmamağı var, onda o zaman görürsən ki, nisbətən evdə bədbəxtçilik yavaş-yavaş baş verir. Evdə xoşbəxtlik yavaş-yavaş aradan qalxır. Deməli, möhtərəm qardaşlar, bu tələb olunmayan bir şey olsa da belə, hal-hazırda bu, yəni insanların arasında yayılmış məsələlərdən biridir. Kimsə bunu dəf edə bilmir. Təbii ki, bu, qadını boşamaq üçün, yəni icazəli səbəblərdən deyil. Ki, sən qadınla evləndikdən sonra onu sonsuz taparsansa, sən onu boşayasan. Bu, icazəli səbəblərdən deyil, möhtərəm qardaşlar. Amma insan, yəni kişiyə hüquq verilir ki, bunu eləsin. Yəni ki, əgər əmələ gəlmirsə və hiss edirsə, ortada bədbəxtlik baş verir. Yəni, bunu müəyyən istixarədən və məşvərətdən sonra buna qədəm qoya bilər. Amma məsləhət olunmaya bilər. Çünki onun sonsuzluğu onu vadar eləməlidir ki, hətta evdə boşanma baş versin. İnsan davam eləməlidir. Qəza və qədərə razılıq verməlidir. Əgər bu şey artıq baş vermiş olarsa. Və Allah-u Teala'dan öz payını istəməlidir. Və möhtərəm qardaşlar, bu münasibətlə tövsiyə edirəm o qardaşlar ki, bu məsələnin içindədirlər, onların övladları olmur. 4 il, 5 il, 6 il, 10 il və s. kimi müddət keçir. O qardaşlarımdan tövsiyə edirəm ki, tələsməyin möhtərəm qardaşlar. Və bəzən bu ilahi bir sınav ola bilər insanın imanını sınamaq üçün.
Ve insan hərə bir yolla kazanır cenneti, aziz kardeşlerim. Hərə bir imtihandan keçmekle cenneti kazanır. Ola bilər ki, insan bir imtihandan keçe, Allah-u Teala insanı müəyyən yollarla imtihana çeke. Ola bilər ki, insan bir imtihandan keçe, ama o bir imtihandan kesilir. Allah-u Teala insanı imtihana çeke bilər, məsələ, şəcaətlə, qoçaqlıqla, qorxmamaqlıqla, qeyrətlə, ola bilər imtihan, insan imtihandan keçe. Ama ola bilər ki, Allah-u Teala insanı imtihana çeke, əmanətlə, ve insan, yani ki bu imtihandan keçə bilməz, insan xəyanətkar ola bilər. Və yaxud Allah Teala insanı dili qorumaqla imtihana çəkə və insan dilini qoruya bilməyə nəmmamlardan və qeybət edənlərdən olar. Deməli, məkrəm qardaşlar, Allah Teala insanları müəyyən-müəyyən yollarla imtihana çəkir ki, onların dərəcələrini yüksəltsin. Sən ona görə, sənin başına gələrsə bu şey və görərsən ki, ortada sonsuzluq var, övlad olmur, sənə mən, əziz qardaşım, tövsiyə edirəm ki, tələsmə gilən. Və bunu bir imtihan kimi qəbul eləginə. Və Allah Teala sənə qıldığı bu paydan razılığını bildirginə. Heç vaxt Allah Teala rəhmətindən ümidini üzməginə. Və əmin ol ki, əgər sənin üçün övlad olmaq xeyirlidirsə, onu Allah Teala sənə nəsib edəcək. Madəm ki, hal-hazırda yoxdur, bir sənin üçün xeyirli olan budur. Çünki məhtərəm qardaşlar, yəni mən həmişə xoşlayıram ki, yəni mən çox şad oluram ki, danışdığımız zaman xəyaldan yox, həqiqətdən danışaq. Yəni, bugünkü gündə az deyil bu dəqiqə, hansı ki övladları var və gecə günüz bəddua edirlər ki, Allah-u Teala onların övladlarını öldürsün. Və gecə günüz bəddua edirlər ki, Allah-u Teala onların övladlarını tor-tor topal eləsin. Yəni, öz övladlarını bəddua edən insanlar bu dəqiqə az deyil. Onları doğan günlərinə peşman olan analar az deyil bugünkü gündə. Çünki əgər övlad böyərsə, sonra qəddar olarsa, ana ataya zülm eləyərsə və onlara əlindən gələn işgəncələri və zülmləri onlara verərsə, təbii ki, belə ata-ana heç vaxt elə övladın olmasını diləməz. Ona görə Allah Teala möhtərəm qardaşlar qoyduğu qanunlarda hikmət sahibidir. Ona görə övlad olmursa, sən ittiham eləyə bilməzsən ki, ya özünü, ya başqasını, ya qəza və qədərə qarşı çıxmağın yaxşı deyil ki, və yaxud olmaz ki, çıxasan, yəni ki, hətta deyəsən ki, bu məndə nəyə görə baş vermir. Bunların hamısı möhtərəm qardaşlarım və hörmətli bacılarım, bunların hamısı bugünkü gündə yaşanan hallardandır. Və həmçinin, əziz qardaşlarım, sizləri nəzərinə çatdırmaq istəyirəm ki, o kəslərdə ki, bu hadisə baş verir, yəni uşaq doğma, uşaq meydana gəlmək, dünyaya gəlmək məsələsi gecikir və bunlar özlərini sonsuz kimi görürlər və həmçinin onlara tövsiyə edirəm ki, tələsməyin. Ona görə ki, ola bilsin ki, bir il, iki il, üç il olmasa da bir müddətdən sonra olsun. Və bu az da deyil, yaşadığımız bu dünyada hansı ki, səbr eləyirlər bir neçə il, ondan sonra görürsən ki, Allah-u Teala onlara salih övladlar verir. Və həmçinin, əziz qardaşlar, bəzi yerlərdə üzücü hallar baş verir. Görürsən ki, iman zəifliyindən iki il, üç il xoşbəxt ailəsi ilə yaşadıqdan sonra insan çevrilir təpəsi aşağı və yaxud xeyirdən şərə, baxırsan ki, qərara gəlir ki, artıq arvadından, artıq həyat yoldaşından, artıq zövcəsindən ayrılsın. Və görürsən ki, xoşbəxtlik davam etdikdən sonra öz əli ilə özünə bədbəxtlik qapısını açır və arvadını boşuyur. Və bir müddətdən sonra görürük ki, o qadın da gedir başqasına, sonra görürsən ki, həmin qadının uşağı olur. Və sonra o da peşmançılıq əllərini çeynəyir. Hansı ki, bir vaxt o xoşbəxt yaşayırdı, ola bilsin ki, onu boşadıqdan sonra başqası ilə evlənir və o xoşbəxtliyi ikinci evləndiyində tapa bilmir. Və sonra ortada peşmançılıq baş verir. Ona görə, əziz qardaşlarım, tələsməmək lazımdır, səbirli olmaq lazımdır, hikmətli olmaq lazımdır, Allah Tanrının böldüyü payla razılaşmaq lazımdır. Mömin bəzən öz imanı ilə seçilməlidir. Daima və bəzən öz yəqinliyinlə seçməlidir, əziz qardaşlarım və möhtərəm bacılarım. Və bu nöqtə ilə ilgili sizlərin nəzərinə bir mühüm şey çatdırmaq istəyirəm. Və o da valideynlərlə ilgili. Və çox zaman möhtərəm qardaşlar, ailədə bu şey baş verdikdə, uşaq dünyaya gəlmə məsələsi gecikdikdə ortaya görürsən ki, valideynlər daxil olur. Görürsən ki, kişinin anası, atası oğlana təzyiq göstərir və onu sıxışdırırlar ki, bu qadını artıq boşasın. Ona sonsuz qadın lazım deyil. Ona nəsil lazım, ona kök lazım, ona uşaq lazım. Çox vaxt görürsən ki, möhtərəm qardaşlar, bu bədbəxtçilik, bu boşanma, bu sıxıntıdan da ilər gələ bilər. Ona görə mən üzümü tutaraq bütün valideynlərə, bütün müsəlman qadın və kişilərə deyirəm ki, əgər zürriyyətinizdə bu şey baş verərsə, onları sıxışdırmayın. Məsələni buraxın özlərinə, qoyun o insanlardır yaşayan.
Siz nə onları xoşbəxtlik gətirə bilməzsiniz, nə də onlara səadət gətirə bilməzsiniz. Ona görə onları başlı-başına buraxın, qoyun öz xoşbəxt həyatlarını yaşasınlar, öz xoşbəxt həyatlarını sürsünlər, yəni ki, davam etdirsinlər. Çünki insana bəzən övladla gəlmir xoşbəxtlik sadəcə. Bəzən insana xoşbəxtlik malla, pulla gəlmir, möhtərəm qardaşlar. Ona görə önəmli olan odur ki, insan xoşbəxt olduqdan sonra, insan ailədə səadət tapdıqdan sonra çalışmalıdır ki, bu səadəti, bu xoşbəxtliyi əldən gedirtməsin, bu xoşbəxtliyi itirməsin. Və əgər bunu etsə, sonra bilsin ki, bir vaxt peşmançılıq çəkənlərdən olacaq. Peyğəmbər sallallahu əleyhi və səlləm ona görə möhtərəm qardaşlar, bu şeylərin baş verməməyi üçün bizlərə tövsiyə edib ki, evləndiyiniz zaman axtarın ki, ən azından baş verməsin deyə, ona görə sonsuz qadınlarla evlənməyin. Təbii ki, bu bəzən gizli olur. Yəni, qeybi məsələdir. Sən nədən bilməlisən ki, bu qadın sonsuz qadındır və yaxud da bu qadın doğan qadındır. Bunu əgər bəlli olarsa, tamamilə bundan çəkinməlisən. Tutaq ki, bəllidir ki, bu qadın doğmur. Və bəzən möhtərəm qardaşlar, bu qadınların yaradılışından bəlli olur. Praktika sahibləri bunu bilir. Yəni, qadınlar bunu bəzən qadının yaradılış şəklindən bilirlər ki, fasonu bu cür olan qadınlar çox zaman doğmur. Və bəzən bunu möhtərəm qardaşlar, yəni ki, yəqinliklə bilmək olur, hansı ki, qadında bəzi xəstəlik baş verir və bu xəstəlik ucbatından qadında, nə olur möhtərəm qardaşlar, uşaqlıq çıxartdırma məsələsi baş verilir. Və bu qadın bəzən ola bilər ki, evlənmiş olur, bəzən ola bilər ki, heç evlənmiş olmur. Əl-mühim olan odur ki, önəmli olan odur ki, əgər 100% bilinərsə ki, qarantili şəkildə bu qadın doğmur, onda o zaman bu bədbəxtlik hətta baş verməsin deyə onunla evlilikdən uzaq durmalısın. Amma madəm ki, sən bunu bilmədin və bunu zahir əlamətləri olmadı, evləndin və sonra bu baş verdisə, onda bayaq sənə söylədiyim qaydalardan istifadə edərsən. Əziz qardaşlarım və möhtərəm bacılarım, həmçinin nəzərə almaq lazımdır ki, insan evlənmək istədiyi zaman çalışsın ki, evləndiyi qadında az da olsa nisbətən gözəllik olsun. Az da olsa nə olsun, gözəllik olsun. Yəni, qadın çox yüksək dəviyyədə çirkin olmasın. Və bu da, əziz qardaşlarım, nisbi məsələdir. Bu da hamınız bildiyiniz kimi nisbi məsələdir. Deməli, bayaq dediyim kimi, əziz qardaşlarım, İnsanın həris olması ki, evləndiyi qadında ən azından gözəllikdən bir pay olsun, bir hissə olsun, bu da evlənən birisi üçün mühim məsələlərdən biridir. Çünki əgər qadın tamamilə çirkin olarsa, onda o zaman insan bu tərəfdən əziyyət çəkəcək. Elə bil ki, nisbətən, yəni ki, gözəl qadınlar gördüyü zaman görəcəksən ki, bu insanın yəni özünün əxlaqına təsiri olacaq. Yəni, elə bil ki, bunu üzə vurmasa da, onun əxlaqında gəlib ailəsində tətbiq edəcək. Məsələn, başqa bir gözəl qadın görəndə öz ailəsindən ürəyi soyacaq biraz və onda sərtlik əmələ gələcək, evdə davranışlarında qobudluq əmələ gələcək. O, bugün, bu cür şeylərin də olması, yəni ki, mühtəmələndir. Ehtimal var ki, bunların da olsun. Ona görə əsas hədəf din olandan sonra və qadın mal sahibi, nəsil kök sahibi, şan şöhrət sahibi, gözəllik sahibi olarsa, bunlar da, yəni bəyənilən işlərdən bunlara elməhli xeyri, üstə xeyir deyirlər. Çünki əsas hədəf din olandan sonra, üstəlik də qadın gözəl olarsa, üstəlik də qadının malı olarsa, üstəlik də qadının nəsli şərəfli olarsa, buna elməhli xeyri, üstə xeyir deyirlər. Çünki hədisdə gəlir möhtərəm qardaşlar, Peyğəmbər s.ə.və deyirlər ki, hansı qadın daha xeyirlidir? Peyğəmbər sallallahu əleyhi və səlləm orada bir neçə sifət sayırı, bu sifət sahibləri olan qadın xeyirdir. Orada da biri gəlir ki, o qadın ki, onu əri baxdıqda sevinər. Yəni ki, o qadında da gözəllikdən heç olmasa bir hissə, bir pay olar. Deməli, əziz qardaşlarım, burada bir məsələyə diqqət etmək lazımdır ki, gözəllik məsələsi nisbi məsələdir. İnsandan insana fərq var gözəlliyin təyini məsələsində, müəyyənləşdirmək məsələsində. Bəzi insanlar gözəlliyi insanların, qadınların gözündə görür. Bəzi insanlar gözəlliyi qadınların yaradılış şəklində görür. Bəzi insanlar qadında gözəlliyi onun rəngində görür, bədən quruluşunda görür, sifətində görür, ağzında görür, burnunda görür və s. kimi. Deməli, insanlarda gözəlliyi təyin məsələsi, gözəlliyi müəyyənləşdirmək məsələsi nisbi məsələdir. Ola bilər ki, bir kişiyə görə filan qadın dünya gözəlidir, gözəl qadınlardandır,
O birisine göre o kadın heç gözellikten nisbəti yoxdur və yaxud da gözelliği azdır. Ona göre önemli olan budur ki, evlenmek isteyen adamın evlendiği kadının biraz gözelliği olsun. Önemli olan budur. Həmçinin əziz qardaşlarım və möhtərəm bacılarım, mühim məsələlərdən biri də evlənmək istəyən qardaşlarım üçün mühim məsələlərdən biri də əxlaq sahibini axtarmaları. Bu həm qadına aiddir, həm də kişiyə aiddir. Həm qadının vəllərinə aiddir, həm də kişinin vəllərinə aiddir. Ki istərsən oğlan olsun, istərsən qız olsun, hər iki evlənəndən tələb olunan şey ikisinin də əxlaqı gözəl olmasıdır. Ona görə kişi bu məsələyə daha çox diqqət yetirməlidir. Çünki bugün ən çox çatışmayan şey möminətlərin qadınlarında əxlaq məsələsidir. Görürsən ki, qadın hicabındadır, ibadətindədir, zikirləri yeri yerində eləyir, haramlardan qaçır, amma əxlaq məsələsindən, əxlaq tərəfdən kördür. Deməli, möhtərəm qardaşlar, ailədə əxlaqsızlığın olması da ailədə xoşbəxtliyin itmə səbəblərindəndir. Ailəyə bədbəxtliyin daxil olma səbəblərindəndir. Ona görə bu maneni qaldırmaq üçün mütləq gərək evlənməzdən qabaq əxlaqlı birini seçəsən. Dini ilə bərabər onun əxlaqı da yerində olmalıdır. Peyğəmbər sallallahu aleyhi ve sellem İmam-ı Tirmizinin və həmçinin İmam İbn Məcənin rivayət etdiyi hədisdə buyurur ki: "İzə cəəkum mən tərdavuna dinəhu və xuluqahu fənkihuhu." Əgər sizdən birinizə elçi gələrsə, dinindən və əxlaqından razı olan birisi, onunla qızınızı evləndirin. Dinindən və əxlaqından razı qaldığınız birisi elçi gələrsə, onunla qızınızı evləndirin. İllə təfəlu təkun fitnətən fil ardı və fəsadin arid. Əgər siz bunu etməsəniz, yeryüzündə fitnə və fəsad çoxalar. Yeryüzündə fitnə və fəsad çoxalar. Deməli, həmçinin də qadınlar baxmalıdır buna. Əgər bir qadına elçi gəldisə, o qadın qərar verməkdə gərək tələsməsin. Qız gərək tələsməsin ki, yəni elçi gəldisə, öz razılığını tez bildirməsin. Otursun, baxsın ki, düşünsün ki, görəsən bu ərə gedəcəyi bu kişi din sahibidirmi, iman sahibidirmi, təqva sahibidirmi, bu insan Allahdan qorxurmu, bu insan şərəf sahibidirmi, bu insan Allahın dinini, yəni ki, din Allahın dinini qədrə qiymətə qoyan insanlardandırmı? Və bununla bərabər baxsın ki, bu getdiyi kişi əxlaq sahibidirmi? Bayaq dediyim ki, möhtərəm qardaşlar, həmin şey kişilərdə də baş verə bilər. Bugün bu insanı çaşdıran və azdıran amillərin çoxaldığına görə və çox zaman kişilər insanların içinə qarışdığına görə bu bəzən də kişilərdə daha çox baş verə bilər. Əxlaqsızlıq məsələsi, tərbiyəsizlik məsələsi və qədir qiymət məsələsi qısa şəkildə belə deyim. Ona görə baxsın qadın əxlaq məsələsinə. Çünki ola bilə gedə görə ki, kişinin hər şeyi yeri yerindədir. Zahiri şəriətə uyğundur, ibadətləri yeri yerindədir, amma əxlaq məsələsindən kördür. Davranış məsələsini bilmir, danışıq məsələsini bilmir və s. kimi şeylər. Hansı ki, möhtərəm qardaşlar, hər kəs ailədə təmənni eləyir ki, o biri tərəf ona hörmət göstərsin. Hər kəs öydə təmənni eləyir ki, o biri tərəf onu dəyər qiymətə qoysun, onunla gözəl davransın. Hətta istərsən hərəkətlər olsun, istərsən sözlər olsun. Bunun hər iki tərəfin arzuladığı şeylərdən biridir bu. Deməli, önəmli olan şeylərdən biri də hər iki tərəfin dinlə bərabər əxlaq sahibi olmasıdır. Bunu necə bilmək olar? Sən nədən bilə bilərsən ki, almaq istədiyin qadın əxlaq sahibidir ya yox? Bunu bilməyin yolları var, möhtərəm qardaşlar. Bu yolların ən məşhurlarından biri o qadının ailəsi əxlaqlı bir ailə kimi tanınması. Ailənin əxlaqlı bir ailə kimi tanınması əlamətlərdəndir ki, onların evlərində tərbiyə olunan qız da əxlaq sahibidir. Və həmçinin bunu bilmək mümkündür, o qızın oturduğu, durduğu qızlardan. Yəni ki, o qız başqa qızlarla oturub durursa, onların vasitəsilə bilmək olar ki, bu əxlaqlıdır, yoxsa yox. Çünki kişi çox zaman dostunun dinində olur. İstərsən qadın olsun, istərsən kişi olsun. Hər kəs gedir, özünə uyğun adamdan oturub durur. Hər kəs özünə uyğun adamdan oturub durur. Ona görə çox az adam görərsən ki, iman taqva sahib ola, gedir fasiqlərlə, facirlərlə oturub dursun. Bu çox nadir olan bir şeydir, möhtərəm qardaşlar. Ona görə deməli, həmçinin onu bilmək səbəblərindən biri də, əziz qardaşlar, əgər məktəbdə oxuyursa, onun müəlliməsi vasitəsilə və s. kimi. Və həmçinin kişini də bu yollarla tanımaq mümkündür. Kişini də həmçinin yollarla tanımaq mümkündür. Ona görə bunlardan istifadə etmək doğru səbəblərdən tutmaq kimidir. Bunlardan istifadə etmək doğru səbəblərdən tutmaq kimidir. Deməli, əziz qardaşlarım, mən sizlərə tövsiyə elədiyim bu
qısa tövsiyə, bunların hamısı evlənmək üzrə olanlar üçün gözəl qaydalar və gözəl dayaqlar idi. İndi isə sizlərə xatırlatmaq istəyirəm ki, əgər bu şərtlər olduqdan sonra biz artıq bilmiş olduq ki, İslamda evlənməyin əhəmiyyəti, bilmiş olduq ki, hansı qadınlarla evlənmək lazımdır və yaxud hansı kişilərə qız vermək lazımdır. İndi isə gəlin görək, evlənmək, yəni bildikdən sonra və qızı axtardıqdan sonra evlənməyin doğru şəkildə olması üçün hansı qayda qanunlar var, hansı şərtlər var, hansı Allah atalan əhkamlar var bu məsələdə. Gəlin indi, möhtərəm qardaşlar, bunlarla tanış olaq. Ki, hətta evlilik gözəl şəkildə baş versin ki, hətta ailədə xoşbəxtlik və ailədə huzur və ailədə saadət geniş olsun və baş versin. Çünki, möhtərəm qardaşlar, hamımız bildiyimiz kimi, ağımla düşünsək belə, əgər bir evin təməli, sağlam təməl olmazsa, o təməlin üzərinə qurulan divarların hamısı zəif olar. Adicə bir yüngülvari silkələməklə onun hamısı uçub, tökülər və hamısı zay olar. Eləcə də evlilik məsələsi, əgər təməl üzrə qurulmazsa, Allahın razı qalacağı şəkildə qurulmazsa, ona görə üzərində qurulan məsələlərin hamısı da o divara bənzəyən şəkildə olar. Yəni ki, evdə bədbəxtlik çoxalar, evdə xoşbəxtlik azalar, evdə saadət az olar, olsa da zaman-zaman içində görərsən ki, uçub tökülüb yox olar. Ona görə, möhtərəm qardaşlar, həris olmalıyıq ki, evlilik gözəl şəkildə baş versin, gözəl təməllə qurulsun ki, hətta sonraki nəticələr də yaxşı alınsın və bununla da insan ailə saadətinə nail olsun. Birincisi, nikahın, sağlamlığın şərtləri, möhtərəm qardaşlar. Bunu bilməmiz lazımdır ki, mütləq nikah kəsmək üçün, nikahın sağlamlığı üçün şərtlər var. Bunu elm əhli kitablarda nikah babında gətirir, o şərtləri müxtəlif məzhəblərə baxmayaraq, mən sizə ancaq icma etdikləri şey deyəcəm. Bu, dediyimi sizlərə dediyimdə, bəzi məzhəblərdə ixtilaf tapa bilərsiniz. Amma o, bəzi ixtilaflar mötəbər olmadığına görə, mən o ixtilafları sizlərə deməyəcəm. Sadəcə ittifak olunan məsələlər deyəcəm ki, hətta bu məsələdə səhlənkarlıq olunmasın. Çünki, möhtərəm qardaşlar, bu nikah məsələsində bugün aləmdə böyük xatalar yayılıb. Böyük, yəni ki, böyük, yəni ki, qəbul olunmaz səhiflərə yol verilir. Və sonra da onun üzərində böyük bədbəxtliklər baş verir. Və sonra da onun həlli üçün başlayırlar axtarmağa, çalışmağa, halbuki onu düşünmürlər ki, əslində nikahı doğru Allahın razı qaldığı şəkildə qurmayıblar. Ona görə, hər bir kişi və qadın, xüsusən də qadınların və kişilərin övliyaları bu şərtləri mütləq bilməlidirlər. Bu şərtlər olmadan heç vaxt evliliyin doğru şəkildə olmamağını, yəni ki, bilməlidirlər. Bilsinlər ki, əgər bu şərtlər olmasa, onların uşaqlarının evliliyi sağlam şəkildə olmaz. Nikahın sağlamlığı üçün, möhtərəm qardaşlar, elməhli şərtlər qoyur. O şərtlərdən birincisi, evliliyin sağlamlığı üçün, nikahın keçərli olması üçün qadının vəlisinin razılığı. Əgər qadının vəlisinin razılığı olmazsa, onda o zaman o nikah batil olar. O nikah sayılmaz. Və qurulan evlilik də qeyri-qanuni, qeyri-şəri evlilik hesab olunur. Yəni, zina hesab olunur, Allah qorusun. Deməli, ilk şərt mütləq qadının vəlisinin razılığı lazımdır. Vəlisiz qadın heç vaxt evlənə bilməz. İstərsən bakirə qadın olsun, istərsən evli qadın olsun. Çünki bəzilər qatışdırır, elə bilir ki, bakirə qadın ancaq vəlinin izni ilə evlənə bilər, amma bakirə olmayan qadın, yəni ki, evlənib sonra boşanmış və yaxud əri ölmüş qadın, isə vəlisiz evlənə bilər. Bu xatadır, möhtərəm qardaşlar. Elm əhlinin çoxu, faqihlərin çoxu burayı dedilər ki, hansı qadın vəlisiz evlənərsə, onun nikahı batildir. Hansı qadın vəlisiz evlənərsə, o qadının nikahı batildir. Ayşə radiyallahu anhədən və həmçinin Abdullah ibn Abbas radiyallahu anhədən hədis var. Peyğəmbər s.ə.v. buyurur, Lə nikahə illə bivali. Vəlisiz nikah sayılmır. Peyğəmbər s.ə.v. deyir ki, vəlisiz nikah sayılmır. Bu açıq aşkar nasdır, möhtərəm qardaşlar. Yəni, Peyğəmbər s.ə.v. sözünün qarşısında kimsə hansısa fikrini yürütməsi qəbul olunan məsələlərdən deyil. Kiminsə rəyini qəbul etməmiz mümkün deyil. Çünki açıq aşkardır.
Bu hadisi İmam Ebu Davud rivayet edib və həmçinin İmam Tirmizi rivayet edib və həmçinin İmam İbn Məcə və həmçinin Əhməd İbn Hənbəl radiyallahu anhum əcməin. Və bu hadisi həmçinin əziz qardaşlarım Şeyx Albani səhihləşdirib. Və başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur: "Əyyuma imra'atin nakahat bighayri izni valiha fenikahuha batilun fenikahuha batilun fenikahuha batilun." Hər hansı bir qadın vəlisinin izni olmadan evlənərsə, o qadının nikahı batildir, o qadının nikahı batildir, o qadının nikahı batildir. Bu hədisi İmam Əbu Davud, İmam Tirmizi, İmam İbn Məcə və başqaları rivayet etmişdir. Və bu hədisi möhtərəm qardaşlar, elm əhlən bəziləri səhihləşdirmişdir. Xüsusən də Şeyx Albani Rəhməhullah. Bu, onu göstərir ki, açıq-aşkar əziz qardaşlarım, mütləq qadının evliliyinin nikahını sağlamlığı üçün vəlisinin izni lazımdır. Və xüsusən də Peyğəmbər s.ə.v. bunu təkid etmək üçün, bunu dəqiqləşdirmək üçün 3 dəfə təkrarlayır. Nikahı batildir, nikahı batildir, nikahı batildir. Başqa bir hədisdə, İbn-i Məcənin rivayət etdiyi hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur: "Lə tuzəvvicul mar'atul mar'ətə vəl mar'atu nəfsəhə fəinnə zəniyyətə hiyyəlləti tuzəvvicu nəfsəhə." Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, qadın qadını evləndirə bilməz. Yəni, qadın qadının vəlisi ola bilməz. Nə qadın özünü evləndirə bilməz. Özünü evləndirənlər zinakar qadınlardır. Bu, onu göstərir ki, əziz qardaşlarım, istər qadın bakirə olsun, istərsən qadın bakirə olmasın, mütləq evliliyinin sağlamlığı üçün ilk növbədə qadının vəlisinin izni lazımdır. Ortaya sual çıxa bilər ki, o vəlilər kimlərdir? Çünki bu mühim məsələdir. Vəlidən söhbət etdik, indi isə mən sizə kimlər, vəlilərin kimlər olduğunu deyim, möhtərəm qardaşlar. Qadının vəlisi başda olaraq qadının atasıdır. Qadının atası olan yerdə heç bir kəsin vəliliyi qəbul deyil. Nə babasının, nə qardaşının, nə oğlunun, nə də başqasının. Qadının atası olan yerdə qadının atası ilk vəlisidir. Qadının atası olmayandan sonra onun yerinə növbəti qadının ata tərəfdən babası keçir, sonra isə qardaşı keçir. Bunların hamısı qadının kişi tərəfindən olması lazımdır, əziz qardaşlarım. Əgər ortada evlənləsi qadının nə atası olmazsa, nə ata tərəfdən babası olmazsa, nə qardaşı olmazsa, onda o zaman, əziz qardaşlarım, qadın öz vəlisini özü seçməlidir. Qadın onda o zaman, hansı ki bilir ki, onun məsləhəti üçün, onun xoşbəxtliyi üçün həris olan birisi var, gedib mütləq onu qadının özü seçməlidir. Təbii ki, imkan daxil olmayandan sonra qadının artıq buna dayısı da girişə bilər və eyni zamanda qadının başqa yaxınları da girişə bilər. Heç birisi olmasa da, onda o zaman qadın yaşadığı ölkədə İslam məhkəməsinə müraciət eləməlidir. Əgər İslam məhkəməsi şəri'i məhkəmə yoxdursa, onda ən azından etibarlı məscid imamına və yaxud da orada yaşayan ağsaqqalların birini özünə vəli etməlidir. Hansı ki, ondan əmindir ki, o vəli onun xoşbəxtliyi üçün və onun məsləhəti üçün eynir, çalışır və onun xoşbəxtliyinə hərisdir. Deməli, bu qısa şəkildə vəli ilə ilgili olan qısa şəkildə məsələlərdir. Sonra, möhtərəm qardaşlar, vəlinin özündə vacib olan şərtlər var. Hansı ki, bu şərtlər vəlidə olmasa, o şəriətə görə vəli sayılmır. Birincisi, vəli mütləq qadının vəlisi kişi olmalıdır. Qadından qadına vəli olmaz. Necə ki, bir az öncə sizlərə İbn Məcənin rivayət etdiyi hədisi xatırlatdım. Qadından qadına vəli olmaz. Hətta bacısı olsa, anası olsa, xalası olsa, maması olsa belə. Qadın növündən qadın növünə vəli olmaz. Qəti şəkildir. Birinci şərt odur ki, mütləq kişi olmalıdır vəli. İkinci şərt odur ki, mənim əziz qardaşlarım, mütləq qadının vəlisi ağıllı adam olmalıdır. Yəni, ağla çatmış birisi olmalıdır. Əgər həddi bulğa çatmamış olarsa, uşaq mərtəbəsində olarsa, təbəqəsində olarsa, xeyirlə şəri seçə bilməzsə, onda o zaman ondan da vəli olmaz. Üçüncü şərti mütləq ağıllı olmalıdır, dərrakəli olmalıdır. Bu, onu göstərir ki, əgər qadının vəlisi məcnun olarsa,
Yəni dəli olarsa, ağıl xəstəliyinə tutulmuş olarsa, onda o zaman o da vəliliyini itmiş olur. Beşincisi isə əziz qardaşlarım, mütləq qadının vəlisi müsəlman olmalıdır. Əgər qadın müsəlman olarsa, onun vəlisi qeyri-müsəlman olarsa, onda o zaman o qeyri-müsəlman, o müsəlman qadına, möminət qadına vəli ola bilməz. Onda o zaman növbətinə keçir, növbətiyə və bu şəkildə ta vəlilərinin içindən müsəlman tapılana kimi. Müsəlman tapılandan sonra vəli, vilayət, vəli onu adlayır və o mütləq qadının evlənməsi üçün nə edə bilər, izinini verə bilər. Bu, deməli, möhtərəm qardaşlar, birinci şərtlə ilgili olan məsələlər, hansı ki, qadının vəlisinin izini. Bu dediyim, danışdığımız söhbətlərin hamısı onun ətrafındaydı ki, mütləq qadının vəlisinin izni lazımdır. Bu birinci şərt idi. Bununla möhtərəm qardaşlar, yəqin ki, kifayətlənək Allah Taala'nın izni ilə. İnşallah qalan şərtləri də gələn dərsdə sizlərə Allah Taala təvfiq ilə deyəcəm. Allah Taala'dan diləyirəm ki, bizləri eşidib faydalanlardan etsin. Allah Taala'dan diləyirəm ki, bizləri sözlərimizdə və əməllərimizdə ixlasla sevə biləsin. Və sallallahu əleyhi və səlləm alə nəbiyinə Muhammed və alə alihi və əshabihi əcməin.